Xocal, Xocal Sözcüğü günüdür. Biz bugün 34 il bundan önce 1992 il fevralın 25'inin 26'sına keçən gecəni xatırlayacağıq. Həmin gecə ermənilər Azərbaycana, yəni Xocalıya hücum etmişdirlər. Bizlərimizi bir dəqiqə üçün yardım edir. Yəni Xocalı deyil, Xocalının ərazisindəki bir sıra torpaqlarda işğal olunmuşdu. Həmin dövrdə Azərbaycan çox güclü özünə ordu qurdu, müharibəyə hazırlığa başladı. 27 sentyabr 2020-ci ildə Ermənistanın törətdiyi təxribat nəticəsində Azərbaycan ordusu əks hücuma keçdi və beləliklə müharibə başlandı. Bu müharibə tarixə dəmir yumruq və ya Vətən müharibəsi kimi daxil oldu. Gəlsək daha böyük və kədərlidir. Əslində Xocalı hadisəsinin yalnız facia adlandırmaq doğru olmazdı. Çünki facia insanların iradəsindən asılı olmayaraq baş verən hadisələrdir. Bəs əslində Xocalı hadisəsi nədir? 1992-ci il fevralın 26-sında nə baş vermişdi? Xocalı hadisəsi təkcə Azərbaycana, onun xalqına deyil, bəşəriyyətə qarşı törədilmiş ən ağır, misli görülməmiş cinayətdir. Çünki Xocalıda yalnız insanlar qətlə yetirilmədilər, insanlıq qətl edildi. Qocalı, cavanı qırdılar orada, nəfəslər kəsildi sazaqda qarda, dünya alandır yenə vicdanlar harda, ədalət sükutanə zelandı. Qoca canlı baxmadılar, Allahdan qorxmadılar, neçə can susadılar, qaldı alanlar yanında can Xocalı, can Xocalı. Soldudu bahçəni kəsdi dağı, yeni al kəfəndir Qarabağ dağı, tarihin ən böyük sürüyü. Tək yaxdı üstünə, büründü o şəhər qəm üstüsünə, düşmən aman verməz heç kəsə, insanlıq bu dərddə yandı, hayandı. Ne günahlar var, o körpə canlar yerdə qaldı, aha qurbanı, işçi bilmədi, yılır qanları, hər kəndlərdə baxıb dayandı. İller geçse ben unutulmadı, bu kanlı yaralar sağlamadı, İsmen kıyamete hiç kalmadı, Zefer'in müjdesi nura boyandı. İndi ulaşandır Qarabağımıza, şadı ucağa yine hoş var, Xocalı gəlir olatırsan, şat bayrağın zirvədə nura boyandı. Uşaq bəyadından titrədi, dağlar gözündə donur, yaşlar uşaqlar, analar, balalar qaldı yollar, zaman çarkıda sanki dayandı. Fırlanın gecəsi, ayazır qaldı, zülmət ömürlərini dağlara sardı, hər tərəf alındı, hər tərəf qaldı, Xocalı ömür qalıb oyandı. Bir uşaq nafiyə bilsinlər,